Azərbaycan şəxsiyyətinə salam. Dünən Kəlbəcərdə baş vermiş partlayış hamımızı sarsıtdı. Xidməti başında olarkən minaya düşmüş avtomobildə həmkarlarımız şəhid oldu. Eləcə də rayon icra hakimiyyətinin kəndisi nümayəndəsi də dünyasını dəyişdi. Allah rəhmət eləsin və bir qayda olaraq belə məqamlar bizim qarşımıza çıxanda çox qəzəblənirik, hirslənirik və hər dəfə düşmənin həqiqətən də ən alçaq metodlardan, ən alçaq vasitələrdən istifadə etdiyinin şahidi oluruq. Digər tərəfdən nəzərə almaq lazımdır ki, bu hadisə geniş əks-sədanı təkcə Azərbaycanda doğurmayıb. Eyni zamanda dünyada mətbuat aləmində də bu məsələ ilə bağlı dərhal Azərbaycan hərəkəti keçdi, dərhal bu barədə məlumatları yaydı və bütün bu hadisələr barəsində baş vermiş və bundan sonra baş verə biləcək hadisələr barəsində danışmaq niyyətimiz var. Elə ona görə də Real Interview Telegraph Holding-in rəhbəri Aynur Cəmal qızı bizim qonağımızdır. Aynur xanım, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Sağ olun, xoş bulduk. Gözləmirdik. Etiraf edeyim ki, mən hər dəfə həqiqətən də çox şükür edirdim ki, 44 günlük müharibədə bir həmkarım belə şəhid olmadı. Amma çox təəssüf. Müharibədən sonra məsələn o düşmənin alçaq hərəkəti daha 3 nəfərin və 2 həmkarımın dünyasını dəyişməsinə səbəb oldu. Doğrudan da belədir İlqar bəy. Çox ağırdır, çox böyük sarsıntıdır. Allah onların hamısına rəhmət eləsin. Onların ailə üzvlərinə mən səbir diləyirəm. Bilirsiniz, müharibədə bu baş versəydi, məncə daha dözülən olardı. Çünki müharibənin yəni əlifbası budur da. Yəni müharibəyə gedən, döyüşə gedən təbii ki, bunun şəhid olmaq kimi bir sonucu da var və bu çox böyük bir mərtəbədir və siz fikir verirsinizsə biz şəhidlərimizə heç vaxt belə faciəvi şəkildə ağlamırıq. Çünki bilirik ki, onlar ən yüksək mərtəbəni qazanıblar. Həm xalqın gözündə, həm Tanrının gözündə. Yəni, ondan yüksək hansı mərtəbə var ki? Amma çox təəssüflər olsun ki, bizim həmkarlarımız dinç dövrdə, müharibə bitdikdən sonra 10 noyabr bəyannaməsi imzalanıb, Ermənistan kapitulyasiyaya imza atıb. Bəs onda bizim dinc insanlarımız niyə ölürlər? Siz təsəvvür eləyin ki, müharibədən sonra bizim artıq 120-yə yaxın dinc insanımız minaya düşüb. 27 nəfər həlak olub, digərləri çox ağır bədən xəsarətləri ilə hələ də xəstəxanalarda müalicə olunurlar. Yəni, bu çox dəhşətli bir statistikadır. Yəni, bu BMT-nin Təhlükəsizlik Şurasının, bilirsiniz, qətnaməsi var mina əleyhinə. Yəni, dinc insanlara yaşaya biləcəyi, gedə biləcəyi ərazilərə minanın bastırılması beynəlxalq hüquqla daban-dabana ziddir. Buna qarşıdır bütün dünya, beynəlxalq təşkilatlar, beynəlxalq hüquq. Amma biz o qədər rəzil və namərd bir düşmənlə üz-üzəyik ki, bax belə faciələrlə biz qarşılaşırıq. Mən sizin yadınıza salmaq istəyirəm. Səhv eləmirəmsə, bu Füzulidə idi, yoxsa Ağdamda idi. 5 nəfərlik bir ailə xatırlayırsınız. Minaya düşdü bu tank əleyhinə olan minanın üstündən keçərkən. Demək olar ki, bir ailə məhv oldu. O zaman Ermənistan mediası bunu toy bayram eləyirdi. Hətta manşetə çıxarmışdılar ki, hələ çox öləcəksiniz. Yəni, bu onu göstərir ki, Ermənistan dövləti bir dövlət olaraq terrorla məşğuldur, terrorçudur. Onların bax, bu regionda mövcudluqları, regiona da, bölgəyə də, dünyaya da çox böyük təhdiddir. Yəni, bunun qarşısı hansısa bir formada alınmalıdır. Və Azərbaycan təbii ki, mən düşünürəm ki, çox tezliklə antiterror əməliyyatlarına başlamalıdır və bizim ərazilərimizdəki bu silahlı erməni birləşmələri heç şübhəsiz ki, var. Onların tərk silah edilməsi üçün, ölkədən çıxarılması, cəzalandırılması üçün mütləq bizim müvafiq hüquq mühafizə orqanları fəaliyyətə başlamalıdır. Bizim ordumuz onların üzərinə getməlidir. Çünki bizim Ali Baş Komandanımız həmişə deyir ki, dəmir yumruq onların başının üzərindədir. Və görünən də odur ki, bunlarla xoşluqla, sülh dili ilə, masa ətrafında oturaraq bir konsensusa belə deyək də, nail olmaq mümkün deyil. Yəni, bunlar namərddilər, bunlar rəzildilər, bunlar qıza gəlinə, uşağa silah qaldıran, əl qaldıran varlıqlardır da biz onlardan hansı humanizmi gözləyə bilərik. Ona görə də mən düşünürəm ki, bunun antiterror əməliyyatları başlamadan həlli mümkün deyil. Bir məqamı da xüsusi qeyd eləmək istəyirəm İlqar bəy.
Siz yəqin ki izlədiniz, təbii ki sosial şəbəkələrdə, mediada faciənin baş verdiyi, partlayışın baş verdiyi anla bağlı videolar yayıldı. Və elə o dünyasını dəyişmiş bizim bu şəhid həmkarlarımızın özlərinin çəkdiyi videolardan görsənir ki, maşın gedərkən, onların olduğu maşın gedərkən qarşıda bir ağ ləkə var. Yəni bu onu göstərir ki, orada əvvəlcədən yer qazılıb, ora mina bastırılıb və bu mina köhnədən qalma bir mina deyil, bu yeni, yeni bastırılmış minadır. Mən heç şübhə eləmirəm ki, oradan bizim ordumuzun texnikası, ağır texnikası dəfələrlə keçib, bizim əskərlərimiz keçib. Yəni o ərazi minalardan təmizlənməməsi mümkün deyildi və mən heç şübhə eləmirəm ki, minadan təmizlənməmiş ərazilərə bizim jurnalistlərimizi heç vaxt buraxmazdılar. Yəni, ora buraxılan jurnalistlərə əmin olublar ki, o sahə təmizdir və ona görə onlara icazə verilib ki, o yoldan keçsinlər. Bu da onu düşünməyə əsas verir ki, və bu çox ciddi əsaslardır ki, burada yenicə bastırılmış minadan söhbət gedir və tank əleyhinə təsəvvür edirsiniz. Bu ən ağır formasıdır və ona görə də bizim həmkarlarımız belə də dəhşətli bir şəkildə həlak oldular. 4 nəfər çox ağır yaralıdır və o həlak olanlardan biri də susuzluq kəndinin icra nümayəndəsinin müavinidir. Allah hamısına qəni-qəni rəhmət eləsin. Amma bilirsiniz, ağlamaqla, sızlamaqla problem həll olunmur. Biz mütləq bütün dünyanın diqqətini yönəltməliyik Qarabağda baş verənlərə. Dünya da düşünməməlidir ki, burada artıq müharibə bitib və hər şey qaydasındadır. Bax, məhz həmin o dünya ilə bağlı, mən həmişə belə hadisələrə olanda dərhal yadıma salıram bizim 44 günlük müharibədən əvvəlki dövrü. Bizim dünya ictimaiyyətində olan müraciətlərimiz, faktları qarşılarına qoymağımız, amma onların o məsələlərə ya ikili standart nöqtəyi nəzərdən baxması, ya ümumiyyətlə fikir verməməsi. Və indi də nəyə diqqətlə fikir verirəm? Bizim mediamız dərhal xarici jurnalist təşkilatlarına məlumatı göndərir. UNESCO-ya da, digər beynəlxalq təşkilatlara da. Və məndə belə təəssürat yanır ki, həmin o beynəlxalq xarici təşkilatlar İnsan həyatını ümumiyyətlə saya almırlar. Yalnız quru, adi bir sözlə ki, dərin hüzünlə başsağlığı verir. Dünyada qəbul olunmuş bir formadır da. Onu yazmaqla sanki işlərini bitmiş hesab edirlər. Amma əgər sən jurnalist təşkilatsansa və jurnalist belə hallarda dünyasını dəyişibsə, buna tamamilə başqa bir reaksiya, tamamilə başqa bir təpki, təzyiq olmalıdır. Kör-kör-gör-gör məsələsi var da. Bu mina bastırılıb, müharibə başa çatıb, niyə yenə də həmin o beynəlxalq təşkilatlar, jurnalist təşkilatı olsun, başqa təşkilatı olsun, fərqləməz. Yenə də ikili standart, yenə də öz sistemləri, öz strategiyaları ilə bu işlərini davam etdirirlər. Düzü başa düşmə. Çox haqlısınız. Mən sizə əmin eləyirəm ki, eyni hadisə ermənilər tərəfdən baş versəydi, yəni iki erməni jurnalist təsəvvür eləyin minaya düşsəydi, siz bunun rezonansını, doğurduğu əks-sədanı yəqin ki, təsəvvür eləyirsiniz. Yəni, bütün beynəlxalq təşkilatlar əminəm ki, ayağa qalxardılar, Azərbaycan əleyhinə böyük bir dalğa, kampaniya başlayardı. Amma sizin də dediyiniz kimi çox zəif şəkildə bir reaksiya var. Yəni, baş verənlərə adekvat, qətiyyən adekvat olmayan bir reaksiya var ortada. Sizin baş sağlığınız bizim nəyimizə lazımdır, özünüzə saxlayın. Biz problemin həlli yollarını nəhayət ki, bir arayıb, araşdırıb tapmalıyıq. Ermənistanın üzərinə bir ciddi, belə deyək də, reaksiya göstərilməlidir, sərt reaksiya göstərilməlidir, lazım gələrsə sanksiyalardan istifadə olunmalıdır. Baxın, mən xatırlatmaq istəyirəm Qaşıqçı hadisəsini. Bütün dünyanın reaksiyası ortadaydı və yaxud da Rusiyada bir blogerin həbsinə görə bütün dünya ayaqdaydı və yaxud da Lukaşenko məsələsinə görün. Hamı etirazını bildirir, hamı sanksiyalardan Belarusiyaya qarşı, Belarusa qarşı sanksiyalardan dən vurur. Eyni münasibət Ermənistana niyə yoxdur? Axı, Ermənistan sizin niyə əziz xələfiniz olub? Mən başa düşə bilmirəm. Yəni, bilirsiniz, yəni, bayaq da dedim, bu ölkə terrorçudur. Yəni, bunu mən ölkə adlandırmaq istəmirəm. Ermənistan başdan ayağa qədər terrorçudur və regiona da, dünyaya da təhdiddir. Yəni, bizim işğal altında onun 30 il saxladığı ərazilərini biz çəkib dünyaya göstərdik. Onların necə
barbar, necə vəhşi bir simasını, mahiyyətini, xarakterini ortaya qoyduq. Yəni, gizli şəkildə, belə də xəlvətcə yerlərə mina bastırmaq, dinc əhalini orada, belə, bilirsiniz, bu fürsətçilikdir, rəzillikdir, yəni insanlığa sığmayan bir hərəkətlərdir də. Yəni, bu normal insanın ağlına, belə deyək də, o düşünə bilməyəcəyi bir məsələdir ki, buradan maşınlar keçəcək və biz buradan qabaqcadan bir mina bastıraq ki, onların ölümünü təşkil eləyək. Yəni, bu terror hadisəsidir. Bütün dünyada necə terrorçu təşkilatlar, terrorlar təşkil eləyirlər? Eyni hadisəni də Ermənistan Azərbaycana, Azərbaycan vətəndaşlarına qarşı eləyir. Yəni, buna görə də mən düşünürəm ki, bütün dünyanın çox ciddi şəkildə Ermənistana qarşı etirazlar olmalıdır, bəyanatlar olmalıdır. Yəni, bir-iki dənə səslənən fikirlər var, sizin dediyiniz kimi başsağlığı, belə deyək də, məzmunlu. Amma bu məsələni həll eləmir. Bu, bizim itkilərimizin sayını azaltmayacaq. Çox təəssüflər olsun ki. Yəni, o 5 nəfərlik bir ailə özvü minaya düşəndə dünya ona hansı reaksiyanı göstərdi? Və yaxud da 44 günlük müharibədə, İlqar bəy, bizim nə qədər dinc insanımız həlak oldu? Bərdədə, Gəncədə, bizim Goranboyda, bizim digər bölgələrimizdə. Dünyanın buna adekvat reaksiyasını biz gördükmü? Çox təəssüflər olsun ki, yox. Amma Ermənistanda bir erməninin dırnağının ucuna belə deyək də, daş deyəndə buna az qala belə deyək də, faciə kimi təqdim eləməyə çalışırlar. Yəni, bundan ötürü mən düşünürəm ki, Azərbaycan dövləti, müvafiq strukturlar, qeyri-hökumət təşkilatları, medianın da təbii ki, biz funksiyalarını bu yöndə görə biləcəyi işləri çox gözəl bilirik. Mediada bu prosesdə fəal olmaq şərti ilə biz bütün beynəlxalq təşkilatlara müraciətlərimizi davamlı olaraq etməliyik. Dünən çoxlu müraciətlər oldu. Azərbaycanda fəaliyyət göstərən bütün aparıcı media orqanları, qeyri-hökumət təşkilatları, agentliklər, hətta televiziyalar belə müraciətlər ünvanladı. Və düşünürəm ki, bu davamlı olmalıdır. Biz adekvat cavabı alana qədər bax, bu proses davam etməlidir və eyni zamanda da biz o mina xəritələrini, minalanmış ərazilərin xəritələrinin Ermənistan tərəfindən verilməsi üçün sona qədər bu belə deyək də, mübarizəni davam etdirməliyik. Yəni, ola bilsin ki, onlar bu xəritələri bizə verməyəcəklər. Ola bilsin ki, onlarda heç tam xəritə yoxdur. Çünki mən dünən Kuznetsovun açıqlamasına rast gəldim, Rusiyalı politoloq. O deyir ki, 92-ci ildən indiyə qədər Qarabağda ermənilər 5 milyondan artıq mina bastırıblar. Yəni, bu dəhşətli bir rəqəmdir, siz təsəvvür eləyin və mən inanmıram ki, o xəritələrin hamısı onlarda var. Amma hətta onlar bizə xəritə verməsələr belə, bu Ermənistanın bir ifşa prosesidir və biz sona qədər onların ifşa olunması üçün bütün mötəbər beynəlxalq təşkilatlarda bu məsələni sona qədər qaldırmalıyıq və eyni zamanda bu minaların təmizlənməsi prosesində beynəlxalq təşkilatların dəstəyini istəməliyik, tələb eləməliyik. Onlar bu işdə bizə mütləq dəstək olmalıdırlar. Çünki minaların təmizlənməsi özü çox bahalı bir prosedurdur, həddindən artıq bahalı bir prosedurdur. Məsələn, misal üçün mən sizə deyim ki, Xorvatiyada minaların təmizlənməsinə 550 milyon dollardan artıq vəsait xərclənib. Yəni, belə bir bahalı prosedurlardan söhbət gedir ki, mən düşünürəm ki, bu məsələdə Dünya Birliyi, beynəlxalq təşkilatlar mütləq Azərbaycanın yanında olmalıdırlar, Azərbaycanın səsinə səs verməlidirlər, dəstək olmalıdırlar. Adekvat məqamlardan danışdınız, mən siz adekvat cavab. Mən dünən baş vermiş hasil, etiraf edim, əsəbiyəm, düzünürəm və mən əsəbi olduğuma görə bəlkə də indi verəcəyim sual daha çox əsəbiliyin bir nəticəsi olaraq yarana bilər. Mən də çox istərdim ki, bu minanı bastırma şəxsin özünə o minanı bağlayıb, ona həmin o ağrı acıdan yaşadım. Və sosial şəbəkədə subyektiv fikrimdir. Yenə deyirəm, bu əsəbin bəlkə də bir nəticəsidir. İkinci bir tərəfdən uşaqları tanıdığıma görə onu bəlkə deyirəm mən. İkinci bir tərəfdən sosial şəbəkələr mən dəfələrlə qabağıma çıxırdı. Məhz adekvat cavab olaraq əlimizdə olan ermənilərin minalı sahələrə buraxılması və yaxud başqa bir variantlardan istifadə edir. Yəni, gözə göz, dişə diş məsələsi olaraq düşmənə cavab vermək.
Bak belə olan məqamlarda həqiqətən də neynəmək olar? Bilirsiniz, bu yaşadığımız, dünəndən yaşadığımız sarsıntının verdiyi emosional yanaşmadır. Hmm. Təbii ki, mən də həmkarlarımın da, digər insanlarımızın da, hətta millət vəkillərimiz də var o siyahıda, onların reaksiyalarını izləyirəm və bunu sadəcə mən o baş vermiş faciədən yaranan şok effektinin doğurduğu reaksiya hesab edirəm. Emosionallıqdır bu, emosional reaksiyadır. Çünki hər birimiz üçün çox ağır bir, belə deyək də, ağır bir hadisə baş verib, faciə baş verib. Çünki o həlak olan həmkarlarımızı sizin də dediyiniz kimi hamımız tanıyırdıq, bərabər işləmişik, həmkarı. Müharibədə bəli, bir yerdə olmuşsunuz. Və onların gördüyü iş o qədər vacib Azərbaycan dövləti üçün mühüm bir iş idi. Təsəvvür eləyin ki, bunlar bizim 44 günlük müharibəmizi və ondan sonra orada gedən o bərpa, quruculuq prosesinin tarixləşdirmək funksiyasını həyata keçirirdilər. Yəni, onların gördüyü iş bugün də çox önəmli işdir. Sabah da çox önəmli iş olacaq. 100 ildən, 200 ildən sonra da bu bizim bir şanlı tariximizdir, şərəf tariximizdir. Və təsəvvür eləyin ki, o insanlar həm də nəzərə alsaq ki, gəncdilər, körpə uşaqları qaldı. Mən bugün onların yas mərasimlərində iştirak elədim, ailə üzvlərini gördüm. Yəni, o az yaşlı uşaqları görmək, onların atasız böyüyəcəyini təsəvvür eləmək çox, doğrudan çox ağır bir şeydir İlqar bəy, çox böyük bir sarsıntıdır. Və ona görə də mən təbii ki, bu sosial şəbəkələrdə gedən müzakirələri, insanların aqressiyasını başa düşürəm. Amma eyni zamanda mən düşünürəm ki, bu təkliflər təklif olaraq qəbul olunmamalıdır. Çünki Azərbaycan dövləti kifayət qədər humanist bir dövlətdir. Bizim güclü ordumuz var, bizim dəmir yumruğumuz var və biz o düşmənin layiq olduğu cavabı verəcəyik. Ermənilər kimi rəzil şəkildə yox, kişi kimi mərd 44 günlük müharibədə necə bir qəhrəmanlıq salnaməsi yazmışdıqsa, mən düşünürəm ki, bax bu məsələdə də, bu mina məsələsində də biz eyni ləyaqətli şəkildə öz mübarizəmizi aparacaq və qalib gələcəyik. Mən minnətdaram Salim xanım. Sağ olun. Ümid edirəm həqiqətən belə olacaq. Çox sağ olun. Teleqraf Holdingin rəhbəri Aynur xanım Cəmal qızı Real TV-də qonağımız idi və həqiqətən də bəli, mən də hisslərə qapılıram. Çünki hər ki həmkarımı şəxsən tanıyırdım, müharibədə bir yerdə idi. Amma bunun belə məsələlərə soyuqqanlı yanaşmağın başqa bir tərəfi də var. Yadınıza salın, məsələyə soyuqqanlı yanaşmaqla 44 günlük müharibədə biz qələbə qazandıq. Bugünün sabahı var, belə bir qəşəng atalar məsələ var və sabah bizim düşmənə verəcəyimiz cavabı gözləməyə dəyər. Salamat qalın, əsas oldu.